Dostlar, mən Qəbələ rayonunda yerləşən müasir agro kompleksdəyəm. Burada simental cinsinə məxsus deməli cins saxlanılır və ölkəmizdə demək olar ki, ən yaxşı göstəriciləri olan kompleksdir. Kompleksin bay tərəkimi Süphan Dadaşovla söhbət edirəm. Süphan doktor, bu buzovlarla bağlı çox suallar gəlir bizə. Bu simentalların buzovları necə saxlanmalıdır, doğuş necə olmalıdır və s. Buzov doğuldu. Doğulduqdan yarım saat sonra anasından ayrılaraq xüsusi fərdi evciklərdə saxlanılır. Deməli, buzov həmin yerə qoyuldu evciyə, onun üzərində ultradan ölçəyi şualar deməli, buraxan xüsusi lampalar var. O lampalar heyvanın üstündən asılır və bir sutda həmin lampa o buzovun üstündə qalır. Bunun da əsas yəni ona görədir ki, deməli, həm buzovun quruması və həmin lampa özündən alfabetdə qamma, ultrabənövşəyə şualar bıraxır ki, bu da buzovda reflekslərin əmələ gəlməsinə müsbət təsir göstərir. Və sonra isə 2-3 saatdan gec olmayaraq həmin buzov, deməli buzovun anası sağılır və xüsusi bizdə kolesterometr var, o buzovun ağız südü yoxlanıldıqdan sonra əgər yararlıdırsa, biz həmin o ağız südü ilə buzovu mayalandırırıq. Əgər ola bilsin ki, heyvan inək xəstə ola bilər, onun ağız südü yararsızdırsa, onda biz başqa inəklərin əvvəlcədən deməli ağız südün sağıb, keyfiyyətini yoxladıqdan sonra soyuducularda onu dondururuq. Və həmin donmuş ağız südün əridir, həmin buzovu mayalandırırıq. Və sonradan isə deməli, birinci günü 8 saatdan bir mayalanma getməlidir. Deməli, buzovun diri çəkisinin 10-15% qədər bu qayda belə olmalıdır. Bu qayda da mayalandırılmalıdır. İkinci günü artıq, deməli, növbəti gün biz həmin buzova 5 litr süd veririk və növbəti günlərdə isə qaldırırıq onu 6 litrə süd qərzində. Neçə gün bax o həcmdə qidalanmalıdır buzov? Biz onu baxırıq. Əgər buzovun diri çəkisi 90 kiloqramı yığırsa, ola bilsin 2 ayda yığır, ola bilsin 2 ay 10 gündə yığır. Yəni, biz buna riayət edərək belə işimizi planlaşdırmışıq. Yəni ola bilir ki, buzov 2 ay 60 gün tamam olanda onun 90 kiloqram diri çəkisi varsa, biz onu süddən tədricən. Südün kəsilməsi də birdən-birə olmaz. O da deməli, əgər 6 litr içirsə salınmalıdır 5, 4, 3, 2 tədricən. Və burada nəzərə alınmalıdır buzov. Deməli, gün ərzində əgər 1 kiloqram yarım qüvvəli yem yiyirsə, həmin vaxtda onun südün kəsmək olar. Hansı müddətdən sonra kəsmək olar? Yalnız dediyim kimi, o 90 kiloqram diri çəkir yığdıqdan sonra. O həddə hansı ayda çatır? Elə heyvanlar var ki, onlarda çatır 2 ayında, 60 günlüyündə. Eləsində olur 70, eləsində olur uzanır 75-80 bu qaydada. Bu, o biri cinslərə də aid qaydadır, yoxsa yalnız simental üçün bu keçərlidir? Biz əsas bizim təsərrüfat bu simental saxlayırıq. Mən yəqin ki, onlarda da az fərq ola bilər. Elə böyük saxlama şəraitindən asılı. Əlbəttə, saxlama şəraitindən çox böyük şeylər asılıdır. Hal-hazırda sizdə neçə baş elə buzov var? Bizdə hal-hazırda, deməli, keçən il nəticəsi 650 baş bizdə doğuş olubdur. Yəni, sağ-salamat buzov böyütmüşük, bəsləmişik. Buzovların çəki yığımın aylar üzrə deyə bilərsiniz? Məsələn, 3 ayında bu çəkiyə çatır, 5 ayında bu çəkiyə çatır və s. Bəli, bu təqribi bir rəqəm deyim ki, deməli 3 aylıqda bizdə buzovlar 110-120 kiloqram arası olur. Deməli 4 ayında 150 kiloqram olur. 6 ayında 200 kiloqram olur və getdikcə biraz çəki artımı çoxalır. Yəni heyvan 6 aylığa qədər çəki artımını az verir, amma 6 aylıqdan sonra yəni sutqalıq çəki artımı ortalama 1 kilo 400-450 qram belə verir. Bəs bu cinslərdə əkizlik olur? Bəli, bu təkcə bizdə bu ayda 6 baş əkiz olur. 6 baş. O
səbəb, hər doğumda mı olur, yoxsa 5-6 doğumdan bir mi olur? Qayda nədir orada? Əsas bu, mən simmental deyərəm. Hı. Yəni, bunlarda 2-ci, 3-cü, 4-cü doğuşlarda ekizlərin sayı daha çox olur. 2-ci, 3-cü doğuşdan sonra ekizlik gəlir. Bəli. 1-ci də az olur, amma 2-ci, 3-cü də daha çox olur. Aha. Bu ekizlikdə bunların genetik kodu məsələsi var, yoxsa qidalanma, saxlama və s. Burada əsas mən yenə də yemləməni deyərdim ki, yemləmə normal getməlidir və ona baxın ümumiyyətlə, şərait hamısı bunlar nəzərə alınmalıdır. Çox sağ olun, çox sağ olun.